Selam. Ev bina evidir. İki mərtəbəli binanın birinci mərtəbəsində yerləşir. Ev üç otaqdan ibarətdir. Kombi sistemi yoxdur, ancaq qaz peçi. Bu zalımızdır, oturan otağımız. Birinci çəkdiyim spalni idi. Bura evin girəcəyi koridordur. Burada da bir otağımız var. Burada da belə bir otaqdır. Bu kuxna üçün koridordur. Bu ayaq yolusudur. Hamamıdır. Ayrı-ayrılıqdadır. Bura kuxnadır. Belə oturan otaq kimi də istifadə eləmək olur. İstilik sistemi budur. Balkonda kuxna kimi istifadə olun hal-hazırda. Bir də bu evin üstündə qarajı da var. Bu gördüyünüz qaraj da bu evin üstündədir. Rayonun mərkəzindədir.